Salam dostlar, kanalımıza xoş gəldiniz. Kanalımıza bildiyiniz kimi kriptovaluta dünyasında baş verən hadisələr haqqında və yeni çıxan proqramlar və platformalar haqqında bacardığımız qədər məlumat verməyə çalışırıq. Yeni videomuza başlamadan əvvəl hamınızdan xahiş edirəm ki, kanalımıza abunə olasınız. İndi isə yeni bir video haqqında məlumat verməyə başlayacaq. Yeni videomuz CoinClam adlanır. Deməli, bu proqramı həm telefonunuzda, həm də kompüter vasitəsilə istifadə edə bilərsiniz. İlk başda qeydiyyatə düşməniz lazımdır. Qeydiyyatə düşmək üçün bir dənə nickname seçirsiniz və e-mail adresinizi yazırsınız. E-mail adresinizə gələn linki təsdiqlədikdən sonra artıq belə bir səhifə qarşınıza çıxır. Burada referral sistem də mövcuddur, yəni dəvət elədiniz yoldaşlar olduğu təqdirdə əlavə mükafatlar alırsınız. Əsas odur ki, dostlar, bu CoinClam hal-hazırda, yəni ödəniş edir və heç bir problem yoxdur. Yəni, bilirsiniz də, internetdə bir sürü proqramlar var, təəssüflər olsun ki, bunların əksəriyyətini saxtadır və heç bir ödəniş almaq olmur. Mən videonun axırında burada necə ödəniş almaq lazımdır, onu qısaca göstərəcəm. Deməli, siz qeydiyyata düşdükdən sonra mən belə bir səhifə açılır. Səhifəyə də deməli, sizə tapşırıqlar verilir və deyir ki, bu tapşırıqlar yerinə yetirdiyiniz təqdirdə bu qarşıda görən claimləri ala bilirsiniz. Deməli, 1000 coin claim olduğu təqdirdə artıq çıxarda bilirsiniz və hər gündə bu səhifəyə girdiyiniz təqdirdə sizə əlavə 5 coin claim da verir. Tapşırıqlar çox sadədir. Məsələn, tapşırıqların birinciyə başlayaq. 50% CoinClam bonus promosyon demək verir. Demək, burada bizdən nə istəyir? Burada bizə deyir ki, siz Facebookda və Twitterdə girib göstərilən tapşırıqları yerinə yetirin. Yetirdiyiniz təqdirdə 75 CoinClam bizdən alacaqsınız. Çox sadədir. Mən tapşırıqların birini eləmişəm. Deməli, Facebook-a daxil olursunuz, bunların o səhifəsini bəyənirsiniz, qutardı və oradan çıxırsınız. Sonra daha sonra Twitter-də də onların səhifəsini bəyənirsiniz və orada retweet edirsiniz, yəni hər hansı bir yorum yazırsınız, yəni məsələn, hər hansı bir kəlmə yazırsınız, qutardı və artıq 75 CoinClam qazanmış olursunuz. İndi isə bunu necə çıxartmaq lazımdır, mən qısaca sizə izah edeyim və görəsiniz ki, buradan pul necə çıxarılır. Gördüyünüz kimi hal-hazırda proqram ödəniş edir dostlar. Mən videonun açıqlama sitəsində linki qoyacağam. İstəyənlər həmin linkdən daxil ola bilərlər. Yenə xahiş edirəm kanalımıza abunə olasınız. Sağ olun, gələn görüşlər qədər.